Kamagra tableti nedir ve hansı hallarda istifadə olunur? Tərkibi aşağıdakılardan ibarətdir. Bir tabletin tərkibində 100 mg sildenafil sitrat vardır. Farmakoterapevtik qrupuna gəldikdə erektil pozğunluqların müalicəsi üçün preparatlar aiddir. Kamagra tablet yalnız bəylər üçün nəzərdə tutulmuşdur. Videonun davamında Kamagra tabletin təsir mexanizmini izah edərkən nə üçün xanımlarda təsirsiz olduğu aydınlaşacaq. Sildenafil sitrat 5-ci tip siklik guanazin monofosfat asılı fosfodiesterazanın spesifik inhibitordur. Kişi cinsiyyət orqanının ereksiyasının fizioloji mexanizmi cinsi istək olduğu zaman kavernoz cisimdə azot oksidin yaranması ilə bağlıdır. Azot oksidi guanil siklaza fermentini aktivləşdirir, bu da siklik guanazin monofosfatın səviyyəsinin yüksəlməsinə, kavernal cismin əzələlərinin boşalmasına, kişi cinsiyyət üzvünə qan axınının artmasına gətirib çıxarır. Sildenafil bilavasitə kavernal cisminin boşalmasına təsir göstərmir. Sildenafil 5-ci tip fosfodiesterazanı inhibə edir, bununla azot oksidin kavernal cismə boşaldıcı təsirini artırır. Cinsi istək zamanı sildenafilin təsiri altında lokal olaraq azot oksid azot olunur, 5-ci tip fosfodiesteraza inhibə olunur, bu da siklik guanazin monofosfatın artmasına gətirib çıxarır. Bunun nəticəsində də kişi cinsiyyət orqanına qan axını güclənir. Videonun davamına keçməzdən əvvəl həm TikTok, həm də YouTube-da kanalıma abunə olub, videolarımı bəyənib paylaşmaqla, şərh yazmaqla mənə böyük dəstək ola bilərsiniz. YouTube-da paylaşılan videolardan anında xəbərdar olmaq üçün kanala abunə olduqdan sonra zınqrov işarəsini açmağı və telefonun ayarlarından YouTube bildirişlərini aktiv etməyi unutmayın. İstifadəsinə dair göstərişlərə gəldikdə, Kamagra tablet bəylərdə erektil disfunksiya hallarında istifadə olunur. Kamagra tabletin xüsusi göstərişlərdə ehtiyat tədbirlərinə gəldikdə, preparat 18 yaşdan aşağı şəxslərdə istifadə üçün nəzərdə tutulmayıb. Cinsi aktivliyə arzu olunmayan xəstələrdə istifadəsi məsləhət görülmür. Kişi cinsiyyət orqanının anatomik deformasiyası olan xəstələrdə ehtiyatla istifadə olunmalıdır. Preparat qadınların istifadəsi üçün nəzərdə tutulmayıb. Sildenafil ancaq cinsi istək fonunda effektivdir. Bu preparat təyin edilməsindən əvvəl xəstənin ürək-qan damar sisteminin statusu yoxlanmalıdır. Yəni, ürək çatışmazlığı, qeyri-stabil stenokardiya, təhlükəli səbəb ola bilən ürək aritmiyaları hallarında ehtiyatla istifadə edilməlidir. Anemiya, leykoz, qanaxmaya meyilli xəstələrdə, o cümlədən aktiv peptik xorası olan xəstələrdə ehtiyatla istifadə edilməlidir. Kamagra tabletinin əks göstərişlərinə gəldikdə, preparatın komponentlərinə qarşı həssaslıq, uzun müddət azot oksidi donorları, üzvi nitratlar qəbul edən şəxslərdə əks göstərişdir. Preparatın əlavə təsirləri arterial təzyiqin aşağı düşməsi, xromatopsiya, bulanlıq görmə nəzərə alınmaqla fərdi yanaşma vacibdir. Bu əlavə təsirlər baş verdiyi hallarda nəqliyyat vasitələrini və potensial təhlükəli mexanizmləri idarə etməkdən çəkinmək lazımdır. Kamagra tabletin əlavə təsirlərinə gəldikdə ən çox rast gəlinən və arzu olunmaz təzahürlər baş ağrısı, hiperemiya, dispepsiya, burun tutqunluğu, baş gicəllənmə, ürək bulanma, istilik basma hissi, görmənin pozğunluğu, sianopsiya və qeyri-dəqiq görmədən ibarətdir. Videomu bu cümlələr ilə tamamlamaq istəyirəm. Bu cümlələr çoxuna qəribə gələ bilər və ya video ilə heç bir əlaqəsi olmaya bilər. Amma bu videoda bunu qeyd etməyi özümə borc bildim. Zinanın 6 nəticəsi var. 3-ü dünyada, 3-ü də ahirətdə ortaya çıxır. Dünyadakı nəticələri budur. Abır həyanı aparır, ölümü tezləşdirir, ruzunu kəsir. Ahirət nəticələri isə ağır və dəqiq hesabatın aparılması, Rəhman Allahın qəzəbi və cəhənnəm odunda əbədi qalmaqdan ibarətdir. Video maarifləndirmək məqsədi ilə hazırlanmışdır. Reklam xarakteri daşımır. Videonu hazırladı Haşım Orcov.